Hörmətli həkimlər, hər kəsi salamlayıram və bizim webinara qatıldığınız üçün sizə dərin təşəkkür bildirirəm. Bugünkü mövzu çox aktual olan bir mövzudur. Xroniki venoz xəstəliyi və inanın ki, bilmədiyimiz faktlar çoxdur bu xəstəliklə əlaqədar və bu mövzunu geniş və ətraflı bizə məlumat vermək üçün tanınmış cərrah fibroloq, Həkim Təkmək İnstitutunun 2-ci Cərrahiyyə Kafedrasının doçenti, tibb üzrə fəlsəfə doktoru Vüqar doktor Fəttah Buru dəvət etmişik ki, aydınlaşdıraq bu bilmədiyiniz faktlar hansılardır bu xroniki venoz xəstəlikdə və geniş bir məlumat hansı ki əldə eləyək bu xəstəlik barədə. Vüqar doktor, təşəkkür edirik sizə. Vaxt ayırıb qatıldığınız üçün təşəkkürlər sizə. Və vaxtı itir. Buyurun Vüqar doktor. Mən də öz növbəmdə sizə və sizin komandaya təşəkkürümü bildirirəm bu fürsəti yaratdığınız üçün. Dəyərli kolleqalarımı da hər birini salamlayıram. İnşallah qismət olar bu keçirdiyimiz hal-hazırki onlayn tədbirlərimiz offlayn yenə durumuna qayıdar. İnşallah hər birinizə can sağlığı arzu edirəm öncədən. Bugün Samen dediği kimi biz xroniki venoz xəstəliyi haqqında danışacağıq yaxın bir 30-40 dəqiqə müddətində. Bu ilk slaytda gördüyünüz kimi adını şərti olaraq bilmədiyimiz faktlar var mı? Bu barədə danışacağıq. Bildiyimiz və bildiklərimizi xatırladıb bir qədər fərqli bir rakursdan yanaşmanı nəzərdən keçirəcəyik və bilmədiyimizləri də təbii ki sizinlə birlikdə bölüşüb aydınlıq gətirəcəyik. Sonda kimlərin sualları olarsa, o sualları rahat şəkildə verə bilərsiniz, yaza bilərsiniz. Sonda suallarınıza da təbii ki cavablandırmağa çalışacaq. Burada gördüyünüz kimi bir pasientin, xanım pasientin əməliyyat masası üzərində uzandığını görürük. Həmin pasient varikoz səbəbiylə endovenoz lazer ablyasiya proseduruna məruz qalır və gördüyünüz kimi öncəki ağır hesab olunan bir flebektomiya artıq mininvaziv prosedurla əvəz olunubdur. Biz burada hətta yeridilmiş qasıq nahiyəsində safenofemoral qovşaqda artıq yerləşən lazerin işığını görə bilirik. Pasient isə öz belə deyək də mobil telefonu əlində rahat bir vəziyyətdə uzanıb və qeyd edim ki, bu pasient təbii ki ümumi narkoz qalsın bir tərəfə, hətta spinal anesteziya belə olunmayıbdır. Prosedur tam olaraq yerli anesteziya altında keçdiyi üçün amma baxın necə bir rahat vəziyyətdə pasient uzanıbdır. Ümumilikdə götürdüyümüz halda biz hər birimizə belə bir məlum olan çalan var. Bizim hər birimizin yardım edə bilməyəcəyimiz xəstələr var. Lakin zərər vura bilməyəcəyimiz xəstə yoxdur. Bilərəkdən, bilməyərəkdən fərq etməz. Təbii ki, heç bir həkim bilərəkdən pasientə zərər vurmur. Lakin bəzi bilmədiyimiz məqamları, nəzərə almadığımız məqamlar kənarda qaldıqda biz təbii ki, bu zərəri vura bilirik. Zərər dedikdə yalnız fiziki zərər nəzərə tutulmur. Maddi və mənəvi zərərlər də təbii ki, bura daxildir. Bunun olmaması üçün nəyi aydınlaşdırmalıyıq özümüz üçün? Ümumilikdə götürdükdə hər birimizə məlumdur ki, obyektiv və subyektiv deyilən bir anlayış var. Bu anlayış mütləq şəkildə tibbdə də var. Tibbdə isə yol verilən yalnız obyektiv anlayışdır. Subyektiv anlayışı hər bir mütəxəssis qoymalıdır bir kənara. Subyektiv dedikdə nə nəzərə tutulur? Öncə baxaq görə obyektivlik nəyi nəzərə tutulur? Obyektivlik subyektdən, yəni insandan, fərddən asılı olmayan, obyektə məxsus olan faktların və proseslərin xarakterizə edilməsidir. İnsanın istəyindən və iradəsindən asılılığın olmamasıdır. Məhz dünyada aparılan geniş miqyaslı tədqiqatlar məhz bu obyektivliyin üzərində qurulan bir tədqiqatlardır ki, nəticələrindən biz klinisistlər, praktik həkimlər yararlanırıq və pasientlərimizə daha az maddi xərc vəsait tələbini kənara qoymaq şərti ilə maksimum effektivlik əldə edə bilirik. Bu və yaxud da digər müalicə üsulunu tətbiq etmək şərti ilə. Yəni, subyektivlik tam müasir tibbdə kənara qoyulur. Subyektivlik dedikdə nə nəzərdə tutulur? Bəzən işləyirik, bəzi kolleqalarımız deyirlər, filan preparat digər preparatdan yaxşıdır. Sual doğurur təbii ki, niyə yaxşıdır və yaxud da bu müalicə üsulu digər müalicə üsulunun daha yaxşıdır. Sual doğurur yenə də, niyə?
Niyəsinin cavabını çox vaxtı belə eşidirik ki, mən öz şəxsi praktikamda bunu görmüşəm. Məhz o şəxsi praktika sözü artıq kəlməsi ifadə olunanda burada bir nöqtə qoyulmalıdır. Çünki onun ardınca gələn tam mənasını itirir. Yəni şəxsi biz hər birimiz öz praktikamıza əsaslansaq, onda elə çıxır ki, bizim hər birimiz özümüzdən asılı olmayaraq qeyri-iradi olaraq bir eksperimental bir dövr keçiririk və sonda fəaliyyətimizin sonunda isə özümüzə yalnız subyektiv olan bir dürüstlüyə gəlib çıxırıq. Formalaşdıran bu tip meyarlardan biri stereotiplərdir. Stereotip isə nədir? Daimi olan, dəyişməz qalan, tez-tez baş verən bir çərçivə daxilində müxtəlif kontekstləri ifadə edən bir anlayışdır. Məsələn, belə bir stereotip formalaşdı ki, heç ruslar yaxşı içki içən olurlar və yaxud da fransızlar modabaz olurlar və s. Amma araşdırsaq, düşünürəm ki, bu stereotiplər məhz sınaraq kənarda qalır. Çünki ruslardan da daha çox içən və yaxud da fransızlardan daha da modabaz bir, təbii ki, biz ölkə və yaxud da millət və yaxud da populyasiya görə bilərik müasir dövrdə. Hal-hazırda tibbdə vəziyyət necədir? İstər diaqnostika baxımından, istər müalicə baxımından, istər hər hansı bir patologiyanın profilaksikası baxımından və xüsusilə də biz təbii ki, gəlib xroniki venoz çatışmazlıq və yaxud da xroniki venoz xəstəlik barəsində danışacaq sizinlə. Müasir tibbdə pasiyentin diaqnostikası da, profilaksikası da, müalicəsi də, o cümlədən proqnozlaşdırılması da sübutlu təbabətə əsaslanır. Sübutlu təbabət nədir? Konkret pasiyentin müalicəsini müəyyən etmək üçün ən keyfiyyətli klinik tədqiqatların nəticələrini istifadə etməklə ən yaxşı elmi sübutların klinik təcrübə və pasiyentlərin gözləntiləri ilə inteqrasiyasıdır. Baxın, sübutlu təbabət bir mənalı şəkildə impressionizmə, yəni subyektivliyə, bizim hər birimizin fərdi şəkildə gəldiyimiz müalicə müddətində və yaxud da illərlə toplanılan bir subyektiv fikirlərimizə əsaslanan tibbin tam əksidir. Çünki yenə də bizim hər birimizin fərdi şəkildə olan müşahidələrimiz bir mənalı şəkildə çox sayılı pasiyentlər üzərində aparılan tədqiqatların nəticələri müqayisədə çox-çox zəif bir sübutluluğa və dürüstlüyə malik olur. Odur ki, müasir tibbdə yenə də sübutlu təbabətə əsaslanaraq biz pasiyentə minimum xərclə maksimum effektiv nəticə bəxş edə bilirik. Bu nöqtə nəzərdən bugünkü bir çox, təbii ki, digər bir yöntəmlər var, istər inteqrativ təbabət olsun, homeopatiya nəzərdə tutulur, istər alternativ bir təbabətlər olsun. Bunlar təbii ki, sübutlu təbabətdən tam olaraq kənar bir yanaşmalardır. Bu nöqtə nəzərdən tibbin özünə gəldikdə tibb bir mənalı şəkildə 100% olan bir elm deyil. Yəni 100% nəticə ilə sübut oluna biləcək bir şeylər də yoxdur tibbdə. Yalnız bunu da qeyd etməliyik ki, tibb elmi bir mənalı şəkildə statistik rəqəmlər üzərində formalaşan bir elmdir. Burada bir sual doğurur. Biz klinisist olaraq düşünməliyik və yaxud da epidemioloji bir yanaşma ilə düşünməliyik. Təbii ki, klinisistin formalaşmasında və kliniki yanaşmada epidemioloji tədqiqatların önəmi çox böyükdür və kliniki təcrübə, epidemioloji təcrübə üzərindən qurulan bir elmdir və yanaşmadır. Bu mövzuda digər bir məqama nəzər yetirmək istəyirdim və sizin diqqətinizə çatdırmaq istəyirdim. Biz pasiyenti müalicə etdikdə hər hansısa bir təbii ki, son nöqtəyə gəlib çıxmaq istəyirik. İstənilən halda, belə deyək, mən Bakıdan durub hər hansısa bir digər bir nöqtəyə gedirəmsə, şəhərə gedirəmsə, mənim son nöqtəm var. Mənim məqsədim deyək ki, gedib hansısa bir konkret şəhərə gedib nöqtəyə çıxmaqdır. Müalicəmizdə də eynəndir. Biz müalicə etdikdə gəlib hansısa bir son nöqtəni əldə etmək istəyirik. Təbii ki, bunu əldə etməkdən ötürü vacib olan düzgün diaqnostikadır. Diaqnozun qoyulması, sonra isə müalicə edərək o nöqtəyə çatmaqdır. Yaxşı, bu nöqtə ümumilikdə götürəndə iki hissəyə bölünür, klinik və surrogat olaraq. Vacib olan hansıdır? Klinik və yaxud da surrogat. Təbii ki, klinik son nöqtə daha vacibdir. Klinik son nöqtə deyildikdə nəzərdə tutulur pasiyentin həyat keyfiyyətinin artması, pasiyentin baş verə bilən hər hansısa bir
mövcud patologiyanın ağırlaşmaların qarşısına alınması, pasiyentin yaşam müddətinin həyat keyfiyyəti maksimum əldə olunmaq şərti ilə yaşam müddətinin uzadılması. Surrogat parametrlər hansılardır? Surrogat parametrlər bilavasitə götürək hər hansısa bir laborator deyək ki, göstəricinin nəticəsi. Misal üçün, xəstədə bir hemoqlobin azlığı var. Biz pasiyentə götürürük, dəmir preparatı təyin edirik və hemoqlobini qaldırırıq. Bak, bu hemoqlobinin sırf olaraq qaldırılması bu surrogat parametrdir. Amma hemoqlobini qaldırdıqda pasiyentin həyat keyfiyyəti artır mı? Ağırlaşmanın ehtimalı azalır mı? Yaşayacaq müddətin, illərin miqdarı çoxalır mı? Bu sual ən önəmlidir. Ona görə hər bir surrogat parametr gəlib klinik son nöqtəyə birləşirsə, o zaman biz məqsədə doğru gedirik. Yox, birləşə bilmirsə, demək biz məqsəddən kənar qaçırıq. Sübutlu təbabətin elektron bazalarını siz görürsünüz bu slaytda. Bir neçəsini biz burada qeyd etmişik. O cümlədən də ən belə deyək də məşhuru və ən çox məlumat əldə edə biləcəyimizdən də biri Cochrane Library deyilən bir saytdır. Orada istənilən bir patologiyanın diaqnostikası və müalicəsi baxımından, o cümlədən profilaktikası baxımından biz məlumatları, sübutu təbabətin bizə təqdim etdiyi məlumatları əldə edə bilirik. Xroniki venoz açılmazlığa gəldikdə isə biz bilirik ki, bu məlumdur, bu slaydı mən qısaca olaraq xatırladıram sizə, bizim aşağı ətraflarda dərin venoz sistemi var, səthi venoz sistemi var və perforant venoz sistemi var. Hər üç sistemdə qapaq çatışmazlığının baş verdikdə biz venoz xroniki çatışmazlıq artıq diaqnostikasını edə bilirik. İstər perforant venoz olsun, istəyir dərin venoz olsun, istər isə səthi venolarda ayrıcana və yaxud da müştərək bu sistemlərin hər hansısa birində, ikisində, üçündə olduğu halda yenə də biz venoz xroniki venoz çatışmazlıqdan söhbət edə bilirik. Bunların yaranmasının bir səbəblərinə çox dayanmayacağım. Posttravmatik sindrom olsun, istəyir varikoz xəstəliyi olsun. Biz ümumilikdə xroniki venoz xəstəliyi nəzərdə keçirik. Risk faktorları hansılardır? Səbəb olan amillər artıq çəki və piklənmədir. İrsi faktordur, hamiləlikdir. Birinci yerdə təbii ki, durur irsi amil. İkinci yerdə durur hamiləlik qadınlarda və piklənmə. Piklənmə bu nöqtəyi nəzərdən qeyd etmək istəyirəm ki, bu yaxınlarda da ayın 4-də Ümumdünya Piklənmə ilə Mübarizə Günü həsr olunmuşdur. Orada da mən öz prezentasiyamda çıxışında qeyd etdim ki, piklənmə bilavasitə xroniki venoz açılmazlığa səbəb olan bir amildir və kişilərdə piklənmə xroniki venoz açılmazlığa iki dəfə artıq səbəb olur, nəinki qadınlarda. O cümlədən həyat tərzi amilləri də var. Ayaq üstü uzun müddət qalma, oturaq vəziyyətdə uzun müddət qalma, sıx alt paltarının istifadəsi, tərkibində selluloza az olan pəhriz, hərəkət azlığı və tütün məmulatlarından istifadə edilməsi. Xroniki venoz xəstəliyinin epidemiologiyasına gəldikdə bu slaytda nəzərdən keçirə bilirsiniz. Hər hansısa bir hansı ölkələrdə rast gəlmə tezliyi təxmin olaraq nə qədərdir? Əslində olsun Azərbaycan üzrə bu göstəricilərimiz əlimizdə yoxdur. O yüzdən təqdim edə bilmirik. Olduqda təbii ki, biz Azərbaycan üzrə statistikadan istifadə edəcəyik. Təsnifata gəldikdə beynəlxalq təsnifatda istifadə olunan SIAP təsnifatıdır. Burada kliniki, etioloji, anatomik və patogenetik olaraq xroniki venoz xəstəliyinin təsnifatı baş verir. Təbii ki, ən vacibi burada klinik təsnifatdır. Klinik təsnifata görə biz 6 sinif ayırırıq. Lakin burada qeyd olunmayan bir sinif də var. C0, yəni xroniki venoz çatışmazlıq klinik olaraq aşkarlanmır, obyektiv olaraq aşkarlanmır, lakin xroniki venoz çatışmazlığa xas olan pasiyentlərdə şikayətlər var. Və digər bir səbəblər bu şikayətlərə tapılmadığı halda biz C0 kimi qeyd edirik. Yəni, xəstənin subyektiv əlamətləri var. Hansı subyektiv əlamətlərdir? Biz bunları növbəti slaytlarda araşdıracaq sizinlə. Şikayətlər var, lakin xroniki venoz çatışmazlığın Doppler müayinəsi zamanı əlamətləri aşkarlanmır. Bu C0, yəni klinik olaraq 0 sinif kimi qeyd olunur. Bu pasiyentlər müalicə almalıdırlarmı? Təbii ki, müalicə almalıdırlar. Hansı müalicəni almalıdırlar? Onu da biz qarşıda sizinlə müzakirə edəcəyik. Qısaca olaraq deyim, birinci kliniki sinif tiliangiektaziyalar və retikulyar venalardır. İkinci klinik sinif artıq varikoz genişlənməz venaların gözlə görünməsidir. Təbii ki, bir qədər şişman pasiyentlərdə biz bu genişlənmiş varisləri görə bilmirik. Burada bir mənalı şəkildə dupleks müayinə vacibdir. Üçüncü klinik sinif artıq ağırlaşma olaraq ayaqda ödemin formalaşmasıdır.
Dördüncü sınıf 4A ve 4B olmakla yarım sınıfa bölünür. 4A klinik sınıf hiperpigmentasyonun olması, egzemanın olmasıdır. Lipodermatoskleroz ve dərinin atrofiyası artıq prosesə qoşulub dursa, bu 4B klinik sınıf kimi qeyd olunur. 5-ci klinik sınıf sağalmış venoz xoranın olmasıdır, yəni anamnezdə venoz xora pasiyentdə olubdur, lakin hal-hazırda sağalıbdır. 6-cı klinik sınıf isə aktiv venoz xoranın olması kimi qeyd olunur. Və qeyd etmək istəyirəm ki, bu klinik siniflərin niyə biz sinif adlandırırıq, mərhələ adlandırmırıq? Çünki mərhələ adlandırırsaq mütləq bir mərhələdən digər mərhələyə keçid olmalıdır. Lakin bu demək deyil ki, xroniki venoz çatışmazlığı olan pasiyentlərdə ikinci sinif varsa mütləq üçüncü sinif baş verməlidir və yaxud da dördüncü sinif baş verməlidir. Lakin bu keçidlər də kifayət qədər çox sayılı hallarda mövcuddur və ən təhlükəli məqam məhz bundan ibarətdir. Bu slaytda gördüyümüz kimi xroniki venoz xəstəliyinin simptomlarını biz görə bilirik. Ağırlıq hissi, ayaqlarda tez yorulma, qızılmalar, ödem, estetik narahatlıq, dəri problemləri və burada qeyd olunmayan ağrı. Niyə ağrını mən qeyd etməmişəm? Çünki ağrı bir qədər fərqli bir simptomdur bu xəstələr üçün və qarışıq bir simptomdur. Lakin bu gördüyümüz şikayətlərin səbəbi yalnız, bəli, xroniki venoz xəstəliyi zamanı bu şikayətlər ehtimalı olaraq daha tez-tez rast gəlinir. Lakin sual versək ki, bu şikayətlər yalnız xroniki venoz xəstəliyi zamanı mı mövcuddur? Təbii ki, yox. Digər patologiyalı zamanlarda da bunlara biz rast gələ bilirik. Burada məqamdır ki, qeyd etməyə ki, hər hansı bir nazoloji formanın terapiyasında ən rasional strategiya bildiyimiz kimi etioloji və ya patogenetik müalicədir. Belə bir yanaşmada hətta bir preparatın təyini xəstənin vəziyyətini kifayət qədər yaxşılaşdıra bilər və çox sayda müalicə üsullarının tətbiqinə ehtiyac olmaz. Yenə də gələrik öndə qeyd etdiyimiz məqama, minimum xərclə maksimum effektivlik əldə etmək. Təbii ki, pasiyentə biz yanaşı olaraq simptomatik müalicədə təyin edə bilirik və edirik də. Lakin simptomatik müalicə pasiyentin nəticəsini aradan qaldırır. Preparat qəbulu dayandıqda təkrar nə baş verir? Həmin xəstənin şikayətləri yenə də meydana çıxır. Yenə də bir daha təsdiqləyə bilirik ki, vacib olan müalicə aspektləri etioloji müalicədir və yaxud da etioloji səbəb olmadığı halda və yaxud da biz etioloji səbəbi aradan qaldıra bilmədiyimiz halda patogenetik müalicə tətbiq etməliyik. Bəli, xroniki venoz xəstəlikdə etioloji səbəb deyək ki, biz bayaq qeyd etdik irsi amil. Biz pasiyentin irsi amilini arada qaldıra bilmərik, ona biz təsir edə bilmərik. Demək ki, xroniki venoz xəstəliyin konservativ müalicə bilavasitə patogenetik müalicə hesab edilir və nə istifadə olunmalıdır? Burada qısaca olaraq sizi nəzərinizə çatdırmaq istəyirəm yenə də diagnostika məsələsini. Çünki diagnostikanı doğru edəriksə, bu bizim artıq müalicəmizin nəticəsinin ən azı 50% deməkdir. Bu slaytda siz gördüyünüz kimi 3 müxtəlif aşağı ətrafın topuq nahiyəsində olan şəkillərini görə bilirsiniz. Baxın, soldan birinci şəkil, bu şəkil bir mənalı şəkildə bəli, bu venoz xoradır. Xroniki venoz xəstəliyi fonunda yaranmış bir xoradır. Burada venoz bir xoradır. Bəyək dediyimiz kimi bu 4B sinifdir. Bu 6-cı klinik sinifdir. İkinci şəkil isə ortada olan şəkil 4B klinik sinifə aiddir. Burada artıq dərinin biz ağ atrofiyasını görə bilirik. Bəs yaxşı, sağdan üçüncü şəkildə isə nədir? Lokalizasiyasına görə və xəstədə Doppler müayinəsi zamanı xüsusən də əgər varislər aşkarlanırsa, biz düşünə bilirik ki, bu məhz xroniki venoz xəstəliyə xas olan bir görüntüdür və xəstədə biz xroniki venoz çatışmazlığı müalicə etməklə bu problemi aradan qaldıra bilirik. Bu qətiyyən belə baş vermir nəticədə. Niyə? Çünki bu pasiyentdə diagnoz akroangiodermatitdir və yaxud da digər sinonim adı isə pseudokaposhi sarkomasıdır. Burada təbii ki, bizim xroniki venoz xəstəliyi yönəli aparacağımız tədbirlər hər hansısa bir nəticə verməyəcək. Digər bir müqayisədə yenə də burada biz soldan birinci şəkildə biz görürük yenə də xroniki bir xora ilə müraciət etmiş pasiyentin ayağının şəklini. Bu lipodermatosklerozdur. Dərinin sadəcə olaraq xroniki iltihabıdır. Burada səbəb yenə də xroniki venoz xəstəlik deyil. Ortada olan şəkildə perivaskulyar hemosiderin toplanması hesabına olan purpura fonunda yaranan biz xroniki xoranı görə bilirik.
Bu da kronik ibn osaçılmazlığa has değil. Bu şekilde ise koranın sebebi məhz kroniki venoz xəstəliyi fonunda formalaşmış venoz staz nəticəsində yaranan dermatit, ekzema və bu fonda artıq yaranın əmələ gəlməsi. Yenə də bu 6-cı klinik sinifə aid olan vəziyyətdir. Təbii ki, bizim kroniki venoz saçılmazlığa yönəli müalicəmiz yalnız 3-cü pasiyentdə effektivliyini göstərəcək. Təbii ki, bu pasiyentlərdə kroniki venoz saçılmazlığa yönəli bir müalicənin aparılmasının məqsədsizdir. Bununla yanaşı bir faktı da qeyd etmək istəyirəm sizlə. Sağalmayan və çətin sağalan kroniki xoraların təxminən 70% məhz venoz xoralardır. Cəmi 10% arterial, 10% mix, yəni arteriovenoz xoralardır və 10% digər, o cümlədən autoimmun və yaxud atipik xoralardır. Gördüyünüz kimi yenə də biz klinisistlərin yanına gəldiyimiz 10 pasiyentdə, kroniki xora ilə olan 10 pasiyentin 7-sində empirik olaraq biz venoz xoranın olmasını düşünə bilirik. Venoz yara qısaca olaraq daha çox içəri topuq sayəsində yerləşir, ağrılı, nəmli, qaşınmaya meyilli olur. Yara ətrafı qonur rəngdə olur, tədricən yaranır və müalicəsində kompresyon, trikotaj, göstəriş varsa flebiktomiya və ya müasir ablyasiya üsulları, pentaksifilin və flebotoniklərin istifadəsi nəzərdə tutulur. Bu nöqteyi nəzərdən yenə də bir neçə venoz xora ilə olan pasiyentləri görə bilirik. Əməliyyatdan, müalicədən öncə, müalicədən sonra, digər şəkildə də onun kimi müalicədən öncə və sonra. Burada da kroniki venoz saçılmazlıqla olan pasiyentdir. Eyni ayaqda həm lateral, həm medial səthdə olan venoz xoraların müalicədən sonra qeyd edim ki, bu pasiyent əməliyyat olunubdur. Yalnız konservativ müalicə fonunda yaraların sağalmasına nail olunubdur. Bunlar operativ müdaxilə nəticəsində, o cümlədən bu pasiyent. Burada gördüyümüz kimi artıq trofiki dəyişiklər fonunda, venoz staz fonunda ayaqda gedən, dəridə gedən dərinin rəngin tütləşməsini görə bilirik. Müalicədən sonra hətta rəngin tütləşməsi belə açılır və dəri öz normal vəziyyətinə qayıdır. O cümlədən bizə müraciət edən pasiyentlərin böyük bir problemi də varikoz əməliyyatından sonra niyə varikoz yaranır sualına cavab verməkdir. Desidiv varikoz xəstəliyi, varikoz xəstəliyi səbəbindən əməliyyat edilmiş insanda yenidən varikozun yaranmasıdır. Pasiyent əməliyyat olunubdur. Lakin yenə də kroniki venoz xəstəlik bir müddətdən sonra yenə də müşahidə olunur və yaxud da əməliyyatdan sonra belə yenə də həmin simptomlar qalır. Bu pasiyentə biz necə kömək edə bilərik? Təbii ki, bu pasiyent yenə də konservativ müalicə və reabilitasiya təminatı məqsədi ilə yenə də konservativ müalicə tətbiq olunmalıdır. Resistiv varikoz xəstəliyinin ümumilikdə səbəblərini 3 qrupa bölə bilirik. Diagnostik səhv, taktiki və texniki səhvlər və o cümlədən də varikoz xəstəliyinin proqressivləşməsi. Baxın, 3-cü amil çox önəmli bir amildir və pasiyentə bu barədə mütləq məlumat vermək lazım ki, venoz çatışılmazlıq və yaxud da kroniki venoz xəstəlik progresivləşən xəstəlikdir, artan xəstəlikdir və tədbirlər görülməsə, həmin pasiyentdə bu xəstəliyin progresivləşməsi təbii ki, mövcud ona xas olan sürətlə davam edəcək. Müalicə aldığı halda isə biz bu progresivləşməsinin sürətini azalda bilirik. Ağırlaşmaların baş verməsinin ehtimalını təbii ki, yenə də azalda bilirik. Lakin bunu aşkarlamaqdan ötürü vacib olan ilkin diagnostika və müayinədir. Müayinəyə gəldikdə son obyektivləşdirmək məqsədi ilə tətbiq olunan müayinə qeyri-invaziv olan hamımızın bildiyimiz venoz dokler müayinəsidir. Lakin yenə də məhz bu pasiyentlər ödemlə, ayaqda ağrı, ayaqda şişkinlik, şikayətləri ilə gecələr qıc olmalar, şikayətləri ilə ilk növbədə baş vurması terapevtlərə, şəkərli diabeti olan pasiyentlər təbii ki, endokrinoloqlara və yaxud da revmatoloqlara və yaxud da travmatoloqlara, yəni bəzən deməzdim, bir çox hallarda, əksər hallarda daha doğrusu, məhz flevoloqlara, biz flevoloqlara deyil, digər terapevtik profildə çalışan kolleqalarımıza müraciət edilir. Təbii ki, bu şikayətlərin vaxtında diagnostikası və aşkarlanması mütləq şəkildə həmin kolleqalarımız tərəfindən aparılmalıdır. Bu nöqteyi nəzərdən
Bu şəhidlər olduqda bayaq sadaladığımız venoz kroniki venoz xəstəliyə xas olan şəhidlər pasiyent tərəfindən dedildikdə və yaxud da dedilmədiyi halda biz anamnestik olaraq sorğu apardıqda, kliniki müayinə apardığımızda pasiyentlərə bu sualları, həmin simptomların olub olmamasını verməliyik, olduğu halda aşkarlamalıyıq və mütləq düşünməliyik ki, pasiyentdə bu şəhidlərin olmasına səbəb kroniki venoz xəstəlikdir mi və yaxud da digər başqa bir patologiyadır. Niyə bu yenə də vurğulayım ki, vacibdir? Kroniki venoz xəstəliyi bəzən biz kənarda qoyuruq, başqa bir aspektdə müalicəyə yönəli bir müalicə tədbirləri planı cızıqda xəstəyə təqdim edirik, təbii ki, nəticə əldə olunmur. Və yaxud da əksinə, kroniki venoz xəstəliyə yönəli bir tədbirlər müalicə təyin edərək, digər əsas səbəb kənarda qalır və yenə də biz negativ bir nəticə ilə qarşılaşa bilirik. Kroniki venoz açılmazlığının differensial diagnostikası zamanı ən çox rast gəlinən şişkinlik və ödem faktorunu götürsək, bu pleba limfedema zamanı, yəni həm kroniki venoz açılmazlığı, həm limfa venoz açılmazlığı zamanı müşahidə olunur. Qeyd edim ki, uzun müddətdə venoz, kroniki venoz açılmazlığı nəticədə limfa damarlarında durğunluğa da gətirib çıxardır və biz artıq yalnız kroniki venoz çatışmazlıqda yox, fleboloji bir kroniki çatışmazlıqdan danışa bilirik və bunların kompleks müalicəsinin aparılmasından söhbət etməliyik. O cümlədən ürək damar sistemi tərəfindən qaraciyər, böyrək çatışmazlığı tərəfindən səbəbi ilə yaranan şişkinliklər müşahidə edə bilirik və yenə də az rast gəlinməyən osteoartritlər zamanı. Bu slaytda gördüyümüz kimi bunların differensial diagnostikası baxımından olan hansı günün hansı vaxtında bu şişkinlik olur sualını verməliyik. Şişkinlik keçicidir və yaxud da daimidir. Yerləşməsi necədir? Yalnız baldır nahiyəsindədir mi? Topuq nahiyəsindədir mi? Diz oynağı nahiyəsindədir mi? Və yaxud da bud nahiyəsindədir? Bu sualı verməliyik. Və digər hər bir patologiyaya xas olan şəhidləri yanaşı olaraq da araşdırmalıyıq. Deyək ki, varikoz görünən venalar var mı, yoxsa yox? Yalnız şişkinlik və ağrı yalnız oynaqlar hissəsində olur mu? Hərəkət zamanı olur mu? Və yaxud da xəstə yatdığı zamanı bu müşahidə olunur. Varikozun müalicə üsullarına gəldikdə konservativ və invaziv müalicə üsulları mövcuddur hal-hazırda. İnvaziv müalicə üsullarından biz bugün danışmayacağız. Bu bizim bugünkü mövzumuz deyil. Konservativ menecmentiniz aparılır. Həyat şəraitinin dəyişdirilməsi təbii ki, ilk növbədə, amma bunu biz pasiyentdən lazım olan səviyyədə belə deyək, tələb edə bilmirik və biz bunu görə bilmirik. Niyə? Çünki əgər mən cərrahamsa, məndə venoz kroniki venoz xəstəlik varsa, məndən tələb olunan nədir? Mən yenə də çox oturaq və yaxud da ayaq üstü vəziyyətdə qalmayım. Mən buna riayət edə bilməyəcəyim. Çünki o zaman mən professional bir fəaliyyətimi kənara qoymalıyam və yaxud da bir müəllimə təsəvvür edin ki, biz deyirik ki, ayaq üstü və oturaq vəziyyətdə qalmayın. O zaman müəllimliyini etməlidir. Bu bir qədər, bu birinci punktda qeyd etdiyimiz məqam xəstənin bacardığı qədər təbii ki, tələb olaraq bir tərəfdən qoyulmalıdır. Xəstə icra edə bilməyəcəyi təbii ki, yenə də böyük bir sual altındadır. Əlimizdə qalan xəstə tərəfindən rahatsızlıqla istifadə oluna bilən, tətbiq oluna bilən müalicə üsulu kompresyon terapiya və medikamentoz müalicədir. Bu ikisi vacib şərtdir ki, bunlar olunsun. Kompresyon terapiya edilmədən yalnız medikamentoz terapiya fayda verməz və yaxud da kompresyon terapiyanı tətbiq etməklə, amma medikamentoz terapiyanı biz kənarda qoysaq, bu da təbii ki, fərq etməz. Flebotoniklərin istifadəsi medikamentoz müalicədə bayaq qeyd etdiyimiz etioloji olmasa da, lakin patokinetik müalicənin əsas və əsas bir özəyidir. Baxın, demək, bir tərəfdən 2016-cı ilə qədər aparılmış, yenə də Cochrane-Larbury-yə biz üst tutduqda, görə bilirik ki, aparılmış 66 randomizə olunmuş kliniki tədqiqatların nəticəsində, ümumiyyətlə 6013 pasiyent üzərində aparılmış bu tədqiqat, müxtəlif flebotoniklərin istifadəsi nəyi sübut etmişdir? Ödəmlərin azalması təqribən 70% halda ödəmlərin azalmasına, aşağı ətrafda ağırlıq hissinin azalmasına, çanaq venalarında venoz durğunluq zamanı şəhidlərin azalmasına gətirib çıxartmışdır. Burada çanaq venalarında venoz durğunluğu xüsusilə qeyd etmək lazımdır. Çünki çanaq venalarında
olan bir varikoz cinçlenme hesabına genoz durgunluğunun aradan kaldırılma yolları demir ulaşım mevcut değil. Niye? Önceki slaytta qeyd etdiyim kompresyon terapiya ve medikamentoz müalicə cəldikdə çanaq venalarının üzərində kompresyon terapiyanın aparılması demək olar ki, bugünkü gün tibdə labüd deyil. İstifadə olunan, hətta biz kalqot belə təyin etsək, kompresyon kalqot təyin etsək, sıxma məqamı 10% və bildiyimiz kimi bu dərin venalara aid olan patologiyadır. Ümumiyyətlə çanaq venalarının varikozu genişlənməsi dərin venalara aid olan patologiyadır və burada kompresyon terapiya öz rolunu itirir. Yeganə orada da yenə də invaziv müalicə olaraq göstəriş iki halda baş verir. Venoz çatışmazlıq kiçik çanaq venalarının varikoz genişlənməsi və xroniki venoz çatışmazlığının zamanı invaziv tədbirin görülməsinə, tətbiq olunmasına iki göstəriş var. Bir, menstruasiya zamanı ciddi şəkildə qadında olan kəskin ağrılar, şiddətli ağrılar, dözülməz ağrılar, ağrı kəsiciliklə belə aradan qalxmayan ağrılar. İkinci isə cinsi əlaqə zamanı şiddətli ağrıların olması. Yalnız bu invaziv müalicəyə göstərişdir. Bu da təqribən ümumilikdə götürəndə populyasiyada xroniki venoz çatışmazlığı daha doğrusu çanaq venaların varikoz genişlənməsi zamanı ümumi populyasiyada 0'dan 1/1000 halda rast gəlinir. Digər hallarda nə edə bilirik? Yalnız medikamentoz müalicədən müalicəyə üst tuta bilirik. Xroniki venoz xəstəliklə bağlı simptomları olan, bayaq qeyd etdiyimiz kimi, lakin əlamətləri olmayan 0 klinik sinif zamanı və çanaq venalarının varikoz genişlənməsi zamanı bizim tətbiq edə biləcəyimiz yalnız bir müalicə üsulu var. O da medikamentozdur və flebotoniklərin təyin edilməsidir. Burada sizin diqqətinizə bu slaytda keçirilmiş bir tədqiqatın nəticələrini təqdim edirəm sizə. Mikronizə olunmuş flavonoidlər olan müalicəsi ilə düzəliş edən xəstələrdə böyük safin venada keçici refluksun olması zamanı aparılan tədqiqatda məqsəd bu simptomlara, xroniki venoz xəstəliyə xas olan simptomları olan, lakin göstəriciləri olmayan, yəni obyektiv göstəriciləri, Doppler müayinə zamanı olmayan xəstələrin rast gəlmə tezliyini təyin etmək, mövcud refluksun müalicə fonunda dəyişib-dəyişməyini müqayisə etmək və Detralexin bu xəstəlikdə bu zaman necə təsir etməyini bilməkdir. Baxın, nəticə olaraq 2 ay ərzində qəbuldan sonra 22 pasiyentdə tamamilə refluksun qarşısının alınması, o cümlədən olan simptomların, yəni xroniki venoz xəstəliyə xas olan simptomların aradan qalxmasının təxminən 80% halda aradan qalxmasını müşahidə edilmişdir daha doğrusu, həmin tədqiqatın nəticəsi olaraq. Sağlam könüllülərdə perorolog qəbuldan sonra mikronizə olunmuş və olunmamış həblərin sovrulmasını müqayisə etmək məqsədi ilə aparılan digər bir tədqiqatın nəticələri nə göstərmişdir? Nəticəsində mikronizə olunma səbəbi ilə Detralex daha yaxşı absorpsiya olunmuş, yüksək bioloji mövcudluğa malik və mikronizə olunmamış diasmindən daha effektiv olmuşdur. Baxın, burada bir preparatın qəbulu zamanı, medikamentoz müalicə zamanı biz təyin etdikdə vacib olan məqam həmin preparatın mədə-bağırsaq traktı tərəfindən, enterositlər tərəfindən mənimsənilməsi və patogenetik müalicəyə xas olan, özünə məxsus olan təsirini göstərməsidir. Burada orijinal preparat olaraq mikronizə olunmuş flavonoidlərin tətbiqinə üstünlük bir mənalı şəkildə verilməlidir. Çünki bizim bir müalicə üsulunu tətbiq etdikdə təbii ki, ən vacib olan məqam güvən məqamıdır və bu güvən yalnız bu halda mövcuddur. Böyük bir tədqiqat Vein Consult proqramı adlanan bir tədqiqat aparılmışdır. Müxtəlif ölkələrdə, müxtəlif qitələrdə olmuşdur. Təqribən 60 mindən yuxarı pasiyent üzərində bu tədqiqatlar aparılmışdır. Xroniki venoz xəstəliyin simptomları və göstəriciləri təxminən 10 xəstənin 7-sində aşkarlanmışdır. Bu nə deməkdir? Baxın, xroniki venoz xəstəliyi ilkin mərhələsində olan xəstələrin diaqnoz və müalicə olunmamış sayı çox
böyük bir rəqəm təşkil etmişdi. Təqribən 70-80% halda həmin patologiya, yəni C0 və C1 səviyyəsində aşkarlanmamışdı. Adətən bəli, pasiyentin çünki özünün müraciəti o zaman baş verir ki, o ayağında genişlənmiş böyük bir varisləri müşahidə edir və bizə o zaman müraciət edir. Lakin bunların aşkarlanması məhz xəstənin aşağı ətraflara şəyəti olduqda və yaxud da olmadığı halda belə biz həkimlər tərəfindən daha çox da məhz terapevtik profildə çalışan kolleqalarımız tərəfindən aşkarlanaraq meydana çıxarılmalıdır və müayinəyə, obyektiv müayinəyə və müalicə yönəldilməlidir. SİAP təsnifatı üzrə 2-ci klinik sənəd mərhələsində kimi xroniki venoz xəstəliyinin diaqnozu 95% halda baxın qoyulmur. Bu Vein Consult tədqiqatının nəticəsi bunu göstərmişdi. Həkimlər isə xroniki venoz xəstəliyi lazımi qədər qiymətləndirməmişdilər. Nəticə etibarilə yalnız 23% xəstələrdə 1-ci klinik sinif mərhələlə terapevtlər öz şərtlərini bildirib pasiyentlər. C6, hətta baxın, ayaqda açıq yara olduğu halda pasiyent tərəfindən 10 pasiyentdən 8-ci yalnız həkimə öz şikayətini bildirmişdir. Kifayət qədər maraqlı bir faktdır. Bununla yanaşı sizinlə söhbətimizin sonunda bir məsələni qeyd etmək istəyirəm. Medikamentoz müalicəni təyin etdikdə biz iki qrup preparatlara üst tuta bilirik. Ya orijinal preparatlar təyin edə bilirik, ya generik preparatlarını təyin edə bilirik. Hansı daha doğrudur? Mən şəxsən üstünlük verdiyim preparatlar orijinal preparatlardır. Niyə? Baxın, bu slaytda sizə 2016-cı ilin statistikasını təqdim edirəm. Birinci yerdə generik preparatların istifadəsində birinci yerdə Çin, ikinci yerdə Hindistan, üçüncü yerdə isə Rusiya durur. Təqribən 77% Rusiyada təyin olunan preparatların 77% medikamentoz müalicə təyin olunduqda 77% halda generik preparatlar təyin olunur. Yalnız 23% halda orijinal preparatlar təyin olunur. Amma digər ölkələrə baxın. Kanada'da 64% halda generik preparat təyin olunur. İtaliyada 60% halda, Böyük Britaniya 55%, Yaponiyada 30%, Almanya'da 35% və Birləşmiş Amerika Ştatlarında yalnız 12% halda 12% pasiyentlərə, yəni 100 pasiyentdən 13-sinə məhz generik preparatlar təyin olunur. Bu nə deməkdir? Ümumilikdə bu rəqəmlərə nəzər salsaq, inkişaf etmiş dövlətlərdə əhalinin yaşam səviyyəsi nə qədər yüksək olarsa, bir o qədər generik preparatlar az təyin olunur. Çünki bütün aparılan tədqiqatlar, o cümlədən də flebotoniklərə biz gəldikdə, flebotoniklərin effektivliyi barəsində aparılan bütün tədqiqatlar, patogenizinə müsbət təsiri sübuta yetirilən bütün tədqiqatlar məhz mikronizə olunmuş flavonoidlər olan təkib olan detalik üzərindən aparılıbdır. Bütün tədqiqatlar yalnız orijinal preparatlar istifadə olunmaqla aparılır. Generik preparatlar üzərində tədqiqatlar çox az sayda aparılır. Hətta Amerikada qeyd edə bilərəm ki, generik preparatlar iki qrupa bölünür. A qrupu və B qrupu. A qrupu o preparatlardır ki, onlar üzərində tədqiqatlar aparılıbdır. B qrupu isə o generik preparatlardır ki, onların üzərində tədqiqat aparılmayıbdır. Bu nöqtəyi nəzərdən şəxsən mənim özümün üstünlüyü verdiyim, məhz baxın bu slaytda göstərilən rəqəmlərə əsaslanaraq, effektiv müalicənin, təyin etdiyim müalicənin maksimum güvənli olması üçün, maksimum effektivlik əldə etməsi üçün şəxsən mən öz praktikamda da orijinal preparatların təyinatına üstünlük verirəm və tövsiyə etdiyim də hər bir kolleqama istənilən bir preparatı təyin etdikdə məhz çalışıb onun orijinal formasına, əgər Azərbaycanda həmin preparat qeydiyyatdan keçibdirsə və varsa da həmin preparatın məhz orijinal formasına üstünlük verməkdir. Yenə də prezentasiyama başladığım slaytla bitirmək istəyirəm. Yardım edə bilməyəcəyimiz təbii ki, hər birimizin xəstələrimiz var, lakin zərər vura bilməyəcəyimiz xəstə yoxdur. Bu zərəri minimumlaşdırmaqdan ötürü və çalışıb sıfıra yendirmək məqsədi ilə düzgün diaqnozu qoymağa, pasiyentin şikayətlərini geniş şəkildə araşdırmağa, həmin şikayətlər fonunda diferensial diaqnostikanı daha doğru çalışıb aparmağa və ən effektiv müalicəni tətbiq etməyə təbii ki,
hər birimiz borçluyuq, məhz sübutlu təbabətə əsaslanırıqsa. Yox, əsaslanmadığımız halda təbii ki, hər kəs yenə də öz bildiyinə davam etmək iqtidarındadır. Səbriniz üçün sizə təşəkkürümü bildirirəm, çox sağ olun və bu sonuncu slaytda da gördüyümüz kimi bilinən yanlışlıqlar, subyektivlik və stereotiplərə əsaslanan digər bir sual doğurur. Qanda laxtalanmaya limon təsir edirmi, yoxsa yox? Bu sualın mən cavabını verməyəcəm. Bu sualın cavabını sizlər özünüz, hər biriniz özünüz üçün təbii ki, verə bilərsiniz. Buyurun, mən prezentasiyamı bitirdim, yekunlaşdırdım. Suallar varsa cavablandıra bilərik. Doktor, çox maraqlı bir prezentasiya oldu. Hətta mən də özüm üçün təzə bir şeylər öyrəndim orada. Təşəkkür edirəm sizə. Əziz həkimlər, siz öz suallarınızı həm chat vasitəsilə, chatda yazmaq vasitəsilə də verə bilərsiniz. Həmçinin də siz canlı şəkildə mikrofonu, hətta kameranı da yandırıb canlı şəkildə də suallarını verə bilərsiniz. Fürsətdən istifadə edin. İnanın ki, Vüqar doktor belə deyə də əldə eləmək Vüqar doktoru çox çətindir. Həmişə xəstələrlə məşğuldur. Xəstələrlə məşğul olmayanda dərs deyir və ona görə də bu fürsətdən istifadə edin və suallarınızı verin. Buyurun, mikrofon yandıra bilərsiniz, chat vasitəsilə də suallarınızı verə bilərsiniz. Hal-hazırda Vüqar doktor chatda suallar yoxdur. Baxın, bəlkə bizə WhatsApp-a da hərdən olur ki, həkimlərimiz göndərir. WhatsApp-a da olur ki, göndərirlər. Salam Vüqar həkim, sizə böyük təşəkkürümü bildirirəm. Mən Səlyan rayonundan qoşulmuşam, uzun müddəti terapevt işləyirəm. Sizin doğrudan da məlumatınız bizə çox böyük, geniş məlumatınıza görə sizə yenidən təşəkkür eləyirəm. Bəzi qaranlıq məqamları çox gözəl incəliklə araşdırıb bizə çatdırdınız. Mənim belə bir sualım var. Həmin xroniki venöz xəstəliyində hiridoterapiyanın rolu varmı? Bayaq qeyd etdiyim hiridoterapiya alternativ bir təbabətə aid olan bir müalicə üsuludur. Sübutlu təbabətdə xroniki venöz xəstəliyə hiridoterapiyanın heç bir faydası olmadığı deyilir. Hiridoterapiyanın bircə dənə faydası ola bilər. Deyək ki, kapillər bir şəbəkə görüntü olaraq ayaqda varsa, həmin sahəyə hiridoterapiya tətbiq etməklə oradan qan, belə deyək, qanla dolmuş qırda kapillərlərin bir qədər qandan azad olaraq görüntünü azalda bilirik. Amma ümumilikdə hiridoterapiya xroniki venöz xəstəliyin təbii ki, etiologiyasına bir mənalı şəkildə olaraq təsir edə bilməz, patogenetik olaraq da təsir etmir. Plebatoniklərin müqayisədə, deyək ki, yenə də müqayisə eləsək, plebatoniklər niyə patogenetik təsir göstərir? Çünki xroniki venöz xəstəliyinin iki dənə səbəbi var. Bir, venöz damarın divarının elastikliyinin azalması, iki, klapanların azalması. Ümumilikdə götürsək, venöz, xroniki venöz xəstəlik birləşdirici toxuma xəstəliyidir. Və birləşdirici toxuma xəstəliyinin formalaşmasında və yaxud da patogenezində hiridoterapiyanın bir rolu yoxdur. Flebatoniklər isə xüsusən də mikronizə olunmuş flavonoiddən ibarət olan preparatlar, daha doğrusu preparat, biri məlumdur bugünkünün tibbə, məhz patogenizə təsir edərək, yəni damar divarının keçiriciliyini azaldaraq müsbət təsir göstərə bilir. Bir mənalı şəkildə yekun olaraq hiridoterapiya xroniki venöz xəstəliyə təsiri yoxdur. Çox sağ olun məlumatınıza görə. Minnətdarım. Buyurun, doktor, çox sağ olun sualınız üçün. Fatma xanım, təşəkkür edirik sizə. Çatda bir dənə sual var, Vüqar doktor. Gülnar xanım salamlayır sizi və belə bir sualla müraciət edir. C1 mərhələsi üçün Detraleks ilə uzun müddətli müalicə sxemi. Üzr istəyirəm, bir də sual zəhmət olmasa. C1 mərhələsi üçün Detraleks ilə uzun müddətli müalicə sxemi. Yəni sizdən müalicə sxemi barədə sual verir ki. Demək, medikamentoz C1 mərhələ qeyd etdiyimiz kimi nədir? Telangiektaziyalar və retikulyar venaların olmasıdır. Medikamentoz müalicə
Yani Z1 hesap estetik varikoz hesabı olunur. Biz pasiyentlere de deyilir ki bu estetik varikozdur. Tabii ki medikamentoz müalicə görüntüye təsir etmir. Lakin retikular, məhz retikular, telangiektaziyalarda bu çox fərq etmir. Amma retikular venaların genişlənməsi zamanı bir kroniki venoz durğunluq müşahidə edə bilirik. Bu zaman medikamentoz müalicə biz təbii ki preparatın instruksiyasına üst tutmalıyıq. Patogenetik yenə də etioloji müalicə, qısa müddətli yalnız etioloji müalicə ola bilir. Qısa müddətli müalicə zamanı biz etiologiyanı aradan qaldırdıq, xəstəlik bitdi. Flebotoniklərin, yəni sözü gedən detraleksin müalicəsi məhz kroniki venoz xəstəliyin patogenezinə yönəli bir müalicə üsuludur. Patogenetik müalicə zamanı isə bu müalicə tədbirləri zaman baxımından bir qədər uzun müddətli olur. İnstruksiya biz nəzər salsaq, bu minimum, ümumiyyətlə tədqiqatları da bəyək bir insəsini sizə təqdim etdim. Tədqiqatlar minimum 2 ay müddətində detraleksin qəbulu üzərində sonra nəticələr dəyərləndirilir. Və instruksiyasına da üst tutsaq, preparatın 2-3 aydan tutmuş bir ilə qədər preparatın qəbulu davam edə bilər. Mən misal olaraq, müqayisə olaraq nəyə gətirə bilərəm? Götürək hipertoniya xəstəliyini. Arterial təzyiqi müalicə edən bir kardioloq pasiyentə təzyiq salıcı hipotensiv preparatları təbii ki, qısa müddətli təyin etmir. Elə bir preparat yoxdur ki, biz deyək ki, pasiyentə gedin bunu 10 gün qəbul edin və sizin təzyiqiniz, təzyiq xəstəliyiniz müalicə olunacaq. Təbii ki, bunların davamlı və sürəkli olaraq istifadəsi tövsiyə olunur. O cümlədən də müalicə sxemində də konkret olaraq detraleksə gəldikdə bir şablon variantı yoxdur. 2 ay mı olsun, 5 ay mı olsun, 6 ay mı olsun? Minimum 2-3 aydan başlayaraq bir ilə qədər bu müalicə davam edir. Təbii ki, sonda yenə də klinik şikayətlərə bağlı olan bir müddət seçilməlidir. Təşəkkür edirik, Vüqar doktor. Təşəkkür edirik. Başqa bir sual var. Kimsə canlı şəkildə sual vermək istəyirsə buyursun. Mən sonra çatda olan sualları oxuyum. Burada demək, çatda səhvlərimizə yazdılar ki, təzyiq preparatının təsiri axı cəmi 24 saatdır. Ha, belə bir sual var. Təzyiq preparatı təsiri axı cəmi 24 saatdır. Yəni cəmi... Mən bir dəqiqə, mən bu sualları buradan mən də görürəm, Samir. Demək, ondan öncə Dilbər xanım belə bir sual etdi. Salam, axşamınız xeyir, hər vaxtınız xeyir olsun. Varikoz zamanı venatoriklərə yanaşıq hansı qrup dərmanlar mütləq verilməlidir? Kroniki venoz xəstəliyi zamanı flebotoniklərinə yanaşı heç bir digər dərman preparatı verilməli deyil. Əgər xəstədə ciddi şəkildə hər hansısa bir digər simptomlar, misal üçün ciddi bir ödəmi var, patogenetik olaraq biz flebotonik təyin etməliyik, okay. Amma həmin ödəmi biz aradan qaldırmaqdan ötürü qısa müddətli olaraq deyək ki, bir həftə 10 gün müddətində CD-qovucu təyin edə bilərik. Və yaxud da qısa müddətdə bir qeyri-steroid iltihab əleyhinə preparat təyin edə bilərik, sırf ağrı faktorunu azaltmaq məqsədi ilə. Amma ciddi şəkildə ağrılar və yaxud da ciddi şəkildə ayaqda şişmanlıq yalnız o zaman olur ki, kroniki venoz xəstəliklə yanaşı da digər bir patologiya olsun. Deyək ki, xəstədə ciddi şəkildə artroz olsun və yaxud da sinir problemi olsun. O yüzden kroniki venoz xəstəliyi zamanı flebotoniklərin yanaşı yalnız digər bir müalicə üsulu tətbiq olunmalıdır. O da kompresyon terapiyadır. Kompresyon terapiya tətbiq olunmadığı halda medikamentoz müalicəmizin de effektivliyi azalmış olur. Bəli, Gülnar xanım yazır ki, təzyiq preparatının təsiri axı cəmi 24 saatı doğrudur. Ümumiyyətlə 24 saat da yox. Təzyiq preparatı var ki, 12 saatdə onun təsiri, preparat var ki, 24 saatdır, tamamilə doğrudur. Lakin bunu deməklə tam anlamıram ki, Gülnar xanım nəyi demək istəyirdi. Detraleksin də iki təyinat forması var. 500 mg-lıq təyin edilirsə gündə 2 dəfə təyin edirik. 1000 mg-lıq isə yeni formasıdır. Bu yəqin ki, sizlərə də məlumdur. Yeni forması isə 1000 mg-lıq gündə bir dəfə tətbiq oluna bilir. 1000 mg-lıqla, yəni mən həkim olaraq 1000 mg gündə bir dəfə təyin edim, yoxsa 500 mg gündə 2 dəfə təyin edim. Bunların arasında bircə dənə üstünlük var 1000 mg-lığın. O da xəstə üçün istifadəsinin rahatlığıdır. Yəni gündə 2 dəfə tablet qəbul etmir, bir dəfə tablet qəbul edir.
Təzyiq preparatlarla müqayisədə məqsədim o idi ki, arterial təzyiq olan preparata da xəstələrə kardiyolog tərəfindən müalicə uzun müddətli təyin olunur. Yəni 10 günlük, 5 günlük, 1 həftəlik təyin edilmir. Deyək ki, 24 saatsa təsiri, bəli, gündə bir dəfə içmək şərti ilə, misal üçün götürək lizinafil molekulasını, 24 saat təsir edir, bəli, gündə bir dəfə olmaqla, amma 10 gün təyin olunmur, uzun müddətli və davamlı təyin olunur. O cümlədən də həmin şey, niyə bu belədir? Çünki lizinafil də arterial hipertoniyadan əziyyət çəkən xəstə üçün patogenetik müalicə deməkdir. Detralex də xroniki venoz xəstəliyi zamanı tətbiqi məhz patogenetik müalicə yönəlir. Mən analoji olaraq bunu o nöqtəyə nəzərdən misal gətirdim. Təşəkkür edirəm. Təşəkkür edirəm, qaz doktor. Dilbər xanım da sizə təşəkkür bildirir. Başqa kimsə çatda hal-hazırda sual yoxdur. Kimsə canlı şəkildə qoşulub sual vermək istəyirsə, buyursun. İlhan xanım, buyurun. İlham xanım yəqin ki, səhvən mikrofonu yandırmışdır. İlham xanım, zəhmət olmasa mikrofonu söndürərdiniz. Təşəkkür edirəm. WhatsApp-a belə bir sual gəlib, Vüqar doktor. Soruşurlar ki, Detralexi, yəni analar da hansı ki uşaqları əmizdirir südlən, onlar qəbul edə bilərlərmi? Bu barədə aparılmış əsaslı bir tədqiqat yoxdur. Necə ki, belə deyək də, instruksiyasına görə icazə verilmir. Və düşünürəm ki, mənim özümün də bu məsələyə yanaşmam bundan ibarətdir ki, süd verən laktasiya dövründə preparatın və hamiləlik zamanı, o cümlədən də laktasiya dövründə preparatın qəbulundan maksimum qaçılmalıdır. Bu zaman üstünlük verməlidir yalnız monoterapiya olaraq kompresyon trikotajın istifadəsinə. Daha doğru düşündüyüm budur. Və burada bir məqamı da qeyd edim. Digər flebotoniklər adlandırılan bir qrupda bugün Azərbaycanda mövcud olan preparatların böyük bir qismi bilənlər üçün bir daha təkrarlayayım, bilməyənlər üçün də bilməyənlər də bunu bilsinlər ki, bir çoxu bioloji qidalara bioloji aktiv əlavə olaraq adları keçir və qeydiyyatdan keçir Azərbaycanda. Bunların təbii ki, tərkibində bu maddənin miqdarı azdır. Və o nöqtəyə nəzərdən olar, lakin onu da tətbiq etməkdə bir məqsəd görmürəm. Niyə məqsəd görmürəm? Çünki az miqdarda olan təsir edici maddə patogenizə təbii ki, praktiki olaraq hesab edirəm ki, təsir etməyəcək. Mən belə hesab etməm, bunu klinik farmakoloji bizə deyil, təsir etməyəcək və o nöqtəyə nəzərdən yenə də düşünürəm ki, tətbiqi məqsədsizdir və mənasızdır. Təşəkkür edirik məlumat üçün. Çox sağ olun, qar doktor. Hal-hazırda çatda başqa bir sual yoxdur. Canlı şəkildə qoşulub vermək istəyən həkimlər varsa, buyursun. Bir dənə qeyd edeyim ki, hal-hazırda bu prezentasiya və qar doktorun çıxışı yazılır və qısa bir zamanda biz bu yazı formasını, bu prezentasiyanı yerləşdirəcək bizim YouTube kanalımıza, Servi Azərbaycan YouTube kanala və ola bilsin ki, hansı bir həkim əgər qatıla bilməyibsə, qulaqsa bilməyibsə, həmin orada komentlərdə də öz suallarını yaza bilər sonradan baxıb və biz o sualları da sonradan Vüqar doktora yönəldərik ki, imkan daxilində onları da cavablandırsın. Vüqar doktor, başqa bir sual yoxdur. Canlı şəkildə bilməyəm, bir 5 saniyəlik bir izin verək və kimsə istəyir. Təşəkkür edirik sizə, çox sağ olun. Təşəkkürlər sizə. Belə təşəkkürlər, sağ olun, salamat qalın, inşallah. Çox sağ olun. Və hər bir qatılan həkimə də çox dərin təşəkkür bildiririk, çox sağ olun.